1971-ci il dekabrın 29-u, həftənin cümə axşamı Bakıda Ağayevlər ailəsində bir körpə dünyaya göz açdı. Balağa müəllim onun hamıdan üstün, hər işində böyük olmasını istədi, körpəyə ad seçirdi. Üstün, əla, böyük insan mənasını daşıyan Faiq. Hələ heç kəs bilmirdi ki, buz kimi bir qış gecəsində doğulan bu körpə vaxt gələcək ürəkləri isidəcək, qulaqlara hakim kəsiləcək. Vətəndaş Ağayev, sizi bu işi etməyə nə vadar etdi? Arzularım. Öbür də ki, özümə inanım. Demək, işi görmək üçün fürsət gözləyirmişsiniz. İlk fürsət nə vaxt, nə elə keçdi əlinizə? 1988-ci ildə, payız aylarında. Onda sizə nə lazım idi? Mən hamıdan seçilməliydim. Hamıdan fərqlənməliydim. Yalnız bu üsulla mən planlarımı həyata keçirə bilərdim. Niyə dəyişdin nurlu sabahı? Nə idi günahım, nə idi axı? Məqsədinizə nail ola bildiniz? Düzdür, çox əziyyət çəkdim. Amma birincilik sonda yenə də mənim oldu. Çünki mən buna çalışırdım. Birinci dərəcəli diplom Ağayev Faiq. Bilirdiniz ki, bu işin sizə xeyirli olduğu qədər də zərərli tərəflər olacaq. Yenə niyə bu yolu seçdiniz? Bilirdim, amma məqsəd buna gəlirdi. Bilirdim ki, ziyanı da olacaq, xeyri də olacaq. Tibb universitetindən belə imtina etməyə dəyərdi bu iş üçün. Hətta buna da dəyərdi. Uzun-uzun planlar quran Faiq planlarını həyata keçirmək üçün daxil olduğu Tibb universitetindən də imtina edib, Mədəniyyət və İncəsənət İnstituna daxil olmağı qərarı alır. Artıq ardı-ardına Beynəlxalq Vitebs 90 müsabiqəsində, Beynəlxalq Yalta 92 televiziya müsabiqəsində qazandığı uğurlar onu bu yolu seçməyə vadar edirdi. O, peşəkarlığa üz tutmuşdu. 1991, 1993 və 1995-ci illərdə bir il fasilə ilə verdiyi konsertlər onu sənətinin zirvəsinə qaldırmağa başlamışdı. Bundan sonra Faiq Ağayevin səhnə həyatında yüksəliş mərhələsi başlayır. 1996-cı ildən o, Azərbaycan Dövlət Teleradio Verilişləri Şirkətinin solisti olur. 1995-ci ildə müğənninin Ola Bilməz adlı ilk albumu çıxır. Bu albumdan sonra 1996-cı ildə Səni Əvəz Eləmir, 1998-ci ildə Vəfasızım, 2000-ci ildə buraxılan Faiq Ağayev seçmələr, Minilliyin sonu və 2002-ci ildə işıq üzü görən tam məxfi albomları müğənninin diskografiyasını davam etdirir. Təbii ki, bütün bu fəaliyyət sənətçiyə saysız-hesabsız mükafatlar da gətirirdi. 1998-ci ildə Faiq Ağayev ilin konserti nominasiyasında, 1999-cu ildə isə Dəşti klipinə görə ilin klipi nominasiyasında Humay Milli Mükafatının sahibi olur. Həmçinin 1999-cu ildə o, ilin müğənnisi nominasiyasında Grant Milli Mükafatını qazanır. 2000-ci ildə ilin müğənnisi nominasiyasında Qızıl Mikrofon Milli Mükafatını qazanan Faiq Ağayev 2001-ci ildə ilin müğənnisi, ilin albumu və ilin konserti nominasiyalarında Grant Milli Mükafatının sahibi olur. Pərəstişkarlar arasında Cənab Qızıl Şləger adını qazanan Faiq Ağayev artıq böyük izləyici kütləsini ətrafına toplamağı bacarmışdı. Xalqın sevgisi 2000-ci il oktyabrın 28-də Azərbaycan Respublikasının prezidenti Cənab Heydər Əliyevin fərmanı ilə Faiq Ağayevə əməkdar artist fəxri adının verilməsi ilə nəticələndi. Beləcə Faiq Ağayev öz həmkarları içərisində ən gənc əməkdar artist adına layiq görülən sənətçi oldu. Çıxış edir Respublikanın əməkdar artisti Cənab Qızıl Şləger
Faik Ağayev. Gənc əməkdar artist artıq daha da əmək sərf edib yalnız irəliyə getməyi düşünürdü. Nə etməli idi ki, yenə də bunu yalnız Faik Ağayev edə bilərdi fikrini öz üzərinə cəmləsin. 2007-ci il 9-13 yanvar tarixlərində Heydər Əliyev sarayında 5 günlük solo konsert keçirməklə Faik Ağayev Azərbaycan musiqi tarixində absolut rekord imzalamış oldu. Bəli, anşaqla keçən belə konserti də yalnız Faik Ağayev 100% F.A edə bilərdi, dedirtdi. Səhnə fəaliyyətinin 20 illiyində əməkdar artist dövlətimizin və xalqımızın tərəfindən layiqli adını, xalq artisti adını qazandı. 2008-ci ilin 17 sentyabr tarixində Faik Balağaoğlu Ağayev Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin sərəncamı ilə Azərbaycanın xalq artisti fəxri adı ilə təltif olundu. Beləcə 37 yaşlı sənətçi bütün ilkləri öz adına yazdırdı. Qala divarları döyüşlər görmüşdü, vurulan yaraları evladlar hörmüşdü. Deyirdin baharda görüşərik biz. El səni haraylayır, bu elə dayaq gərək. Cənab Qızıl Şləger 100% F.A və xalq artisti Faik Ağayevin adına yazıldı. Siz bayaq soruşdunuz ki, nə üçün bunu etdim? Elə bax bunlar üçün. Ziyanı da çəkdim, xeyrini də gördüm. İlkləri mən etdim. Birinciyəm, təsdiq etdim. Sənətində özünü hansı tərəfdən günahkar hesab edirsiniz? Günahkar? Günahkar yox, səbəbkar. İlklərə səbəbkar, uğura səbəbkar, alqışa səbəbkar, anşlaqa, sevgiyə səbəbkar. Şəhdinlə sevgi nəfəsdir, bu bir təbəsdir. Üstün, əla, böyük insan mənasını verən Faik adına layiq ola bildinizmi həyatda? Adımın başqa bir mənası da var. Lider, öndə gedən. Çalışıram, var gücümdən çalışıram. Tutduğunuz işdən peşmansınızmı? Xeyr, yalnız bəxtiyar və xoşbəxtəm. Diqqət, diqqət, məhkəmənin qərarı. Fəaliyyəti boyu yalnız xalqın sevgisini qazanmağa çalışan, bütün əməyini yalnız bu istiqamətə yönləndirən, hər işində əməkdar və xalq artisti adlarına layiq olduğunu sübuta yetirən cənab Qızıl Şləger 100% F.A və xalqın artisti Faik Ağayevə bəraət verilsin. Musiqinin ucalığına yüksələn insan yalnız və yalnız xalqın sevgisinə məhkumdur. Siz azadsınız.